Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad və ali Muhammad. Salam əziz və dəyərli Vilayət və kanalın izləyiciləri, hər birinizi xoş gördük. Əqidə əsasları verilişində mənfuat alvadıdır. Keçən verilişlərimizdə əqidəyə çatmağın yolları haqqında dəyərli ustadımız məlumat verdi və onlar haqqında müəyyənətdə izah verdi. Bu verilişimizdə inşallah bu məsələlərini davam edəcəyik. Bu məsələlərini məlumat verməsi üçün və izah etməsi üçün dəyərli ustadımız Hüccətül İslam və Müslimin Hacı Ağay Sayveri verilişimizə dəvət etmişik. Salam ustad, hər vaxtınız xeyirli olsun, xoş gəlibsiniz. Aleykum salam və rəhmətullah. Mən də siz hörmətli cənaba, əziz tamaşaçılara salam ərz edirəm. Təşəkkür edirik ustad. Dəyərli ustadımız əqidəyə çatmağın yollarını və onun önəmi haqqında keçən verilişdə məlumat verdi. İstəyirik bu verilişdə də bu haqqda zəhmət olmasa məlumat verəsiniz və bunun önəmini çatdırasınız. Bismillahirrahmanirrahim. Ud'u ila sabili rabbika bil hikmeti vel mu'izatil hasana ve cadilhum billati hiye ahsan. Geçmiş cələsədə ərz elədik, bir əqidə var, bir əqidiyə çatma yolları var. O üslub içə, o üslubdan mən bir əqidiyə yetişirəm. O məntiq içə, o məntiqlə mən inanca çatıram. Necə fəlsəfə var, məntiq var? Əqidə və əqidənin məntiqi var. Bəli. Mən hansı yollarla, üslubla yetişirəm buna? Quranda hər ikisi də yanaşılıbdır. Hər ikisi də Quranın mövzularındandır. Sağlam əqidələr nədir? Sübutu nədir? Əyri əqidələr nədir? Onun da sübutu nədir? Bu yanaşılıbdır. Məsələn, tohid sağlam əqidədir, bu da sübutudur. Şirk əyri əqidədir, düz əqidə deyil, bu da sübutudur. Bəli. Və həmçinin sair əqidədir. Quran buna əqidə araşdırma sahəsində yanaşıbdır. Amma bundan mühim, bu işi, bu yola niyə getdin, bu əqidiyə niyə çatdın? Ayrı ifadə ilə ərz eləsəm, bir əqidə toplumu var. Çünki, məsələn, mən inanıram Allah var, inanıram Peyğəmbər var. Peyğəmbərlər ardıcıl gəliblər insanları hidayət eləsinlər Allah tərəfindən. İnanıram qiyaməti var, insanın ruhu var, əbədidir və bu əqidələrdir. Bəli. Bir də yox. Mən bu yollara çatmışam bu sübutlara görə. Əqlim var, bir sırasını əqlimə görə qəbul eləmişəm. Əql yetişib bir yerə ki, deyib, vəhyə ehtiyacım var, gərək vəhy ola, tün Allahi var, Allah heç vaxt insanı öz başına buraxmaz. Oradan oyana da əql bizi tapışırıb kimə? Vəhyə. Amma əvvəl əql ilə getmişim. Bu bir üslubdur. Bir də bu deyir ki, yox, mən baxıram insan nəyə tələsik qərar çıxardıram, tələsik hökmü çıxardıram, tələsik inanca yetişirəm, nəyə cüman edirəm, fəvri inanıram. Bunlar insanı inancın yollarıdır. Ayrı ifadə ilə desəm, inancdan qabaq bir sıra insan şinaslıq bəhsləri olmalıdır. Əqidə bəhsindən qabaq insana bəhs olmalıdır ki, insan nə cür özünü hazırlamalıdır ta sağlam əqidiyə yetişsin. Mən əgər zənnə qapılsam, əgər çurçuranə təqlidə qapılsam, əgər mən təəssübla hökm eləsəm, əgər mən bir sıra səhv yollarla getsəm, xub yetişərəm məqsədə, yetişərəm ayrı bir yerə. Ona görə mən bundan əvvəl gələ əqidə bəhs eləyəm, ondan əvvəl gələ insan şinaslıq bəhs eləyəm bu sahədə. Nələr insanın gözünə pərdədir? Bəli. Bilirsiniz ki, insanın bəzən yolu görməz, bəzən yolu gedə bilməz. Hələ gedə bilməz bəhsini eləmir o. Gedə bilməz bəhsi qeydir əmələ, qeydir icraya. Ki, insan bəzən bildiğini əməl eləməz. Bəli. Vəli, indi siz yox, nə yollarından insan səhv bilmə, səhv düşüncəyə yetişər. Gözündə pərdələr olar.
Kur'an'ın bir acib mantığı var. Buyurur, فَكَشَفْنَا اَنْكَ غِتَاءَكَ فَبَسَرُكَ الْيَوْمَ حَدِيدٌ. Buyurur ki, bunu mən ayəni dəqiq mənasını izah eləmək üçün sizə bir misal vururum. İnsan bəzən qarşısında bir kitab var, kitabı görməz. İki cəhət ola bilər. Ya kitabın üstünə bir dənə, məsələn, bir şey örtər. Örtük var, pərdə var. Ya insan gözünə pərdə qoyubdur. Kitabda pərdə ola bilər, insanda pərdə ola bilər. Quranın sözü budur ki, aləmdə pərdə yoxdur. Fəkəşəfna əncə qıta əcə. Sənin varlığında pərdə vardır. Səndən, özdə fəqət göz bəhsi də ya, fəkəşəfna əncə qıta əbəsərəcə də ya ya. Sənin özüvün varlığın, insan bəzən təəssüblü varlığı olar. İnsan bəzən əqlin işə salmaz, fəqət elə duyğu ilə qərar çıxadar. Bu varlığında pərdə var, haqqı görməğa. Əmirul Müminin Nəhcü Bəlağədə buyurur ki, hopboş şey və boğz, bunlar hopboş şeydə buyurur, boğzda bunu taidib bir sıra hədislərdə. Çox bir şeyi sevmaq, çox bir şeyə çiynəsi insanı kör eləyər. Kör eləyər. İnsan bir zədə çox sevsə, həddindən çox, onun pislığını görməz. Həddindən çox çiynəsi olsa, onun haqlığını, gözəlliğini görməz. Hopboş şey və boğzoş şey. Bunlar pərdələrdir. Bəzən insan, bəhs budur ki, niyə əməl eləmir? Bəhs budur ki, niyə əslən səhvi görür? Niyə bu məsələyə görmür? Niyə ayrı inanca yetişdi? Çox maraqlı nöqtədir, bəli. Bu, Quranın uslubi, biri budur ki, insan özünü qeysin, araşdırsın, əqidiyə çatma yollarını təmizləsin. Ona görə Quran bir ayədə buyurur ki, peyğəmbərlər gəliblər, yuəllimuhumul kitab və yuzəkkihim. Peyğəmbərlər gəliblər sizə kitabı və hikməti öyrətsinlər, yuəllimuhumul kitabə və hikməti və yuzəkkihim və sizləri nə eləsinlər? Təzkiyə və paç eləsin. Bir ayədə əksinə gəlibdir. Yuzəkkihim və yuəllimuhumul kitabə və hikmə. Peyğəmbərlər gəliblər sizi təzkiyə və paç eləsinlər və sizə hikmət və kitab öyrətsinlər. Təfsir aləmində bu bəhsidir ki, niyə bunlar bir dəfə təzkiyə təlimdən əvvəldir, paçlaşma öyrənmədən əvvəldir, bir dəfə də öyrənmə paçlaşmadan sonra gəlibdir. Yəni, əvvəl bəzən gəlib yuzəkkihim və yuəllimuhum, bəzən gəlib yuəllimuhum və yuzəkkihim. Müxtəlif cavablar veriblər. İstəmirəm bu ayənin təfsirini geniş ərz eləyəm. Bir cavab da budur ki, bəzən bilmağa pərdə var. Bilmaqdan qabaq gərək bu pərdələr gedə. Mən gərək təəssübdən çıxam, kürkürana təqliddən çıxam, cümandan çıxam. Gərək hisslərdən, istək, mübaliğə istəkdən, kindən çıxam. Bunlardan çıxsam, görürəm həqiqəti. Çünki Quran buyuru, fəkəşəfna əncə qıta əcə. Qiyamət günü səni belə eləyəcəm. Sən özün çıxmayacaqsan, mən bu pərdələri səndən çıxardacaqam, ta görəsən həqiqəti. Onda fəbəsərəkəl yovmə hədid. Daha iti görəsən, nüfuz eləyəsən, həqiqətin hamısını görəsən. İndi görənmirdin, təəssüb qoymurdu görəsən. Erq təəssübün var idi. Ayrı tayfa təəssübün var idi, millət təəssübün var idi. Bunlar görmür də insan haqqı görsün. Və s. Bu bəhs, mühim bəhs idi bu cəhətdə ki, insan əqidə sağlamlaşmasından əvvəl gərək özünü təzkir eləyə. Amma o yerdəki təlimdən sonradır, insan biləndən sonra əmələ də maniyə var, maqritlər var, qoymaz geçsin. Pəs bəzi şeylər, pərdələr var, qoymaz görsün, bəzi maniyələr var, qoymaz geçsin.
pərdələr var ki, qoymaz görsün, o haman bəhsi əqidənin məntiqidir. Ki, nələrdən biz təmizlənməliyik, nələr maniədir biz haqqı görməmək. Bəli, ustad, dəyərli nöqtələrə toxunduz, çox maraqlı və yeni bəhslər idi. Keçən verilişimizdə insanın əqidiyə çatmamışdan əvvəl ona mane olan məsələlərdən danışırdıq. Onlardan biri də ki, insanın hissə qapanması idi. Zəhmət olmasa, bu haqda biraz məlumat verin. Baxın, insan bəzən çün, məsələn, bu familidir. O birisi yad adamdır. İxtilafları var. Biri yaddır, biri famildir. Əgər sağlam, neytral baxanmasa, həmişə kimin tərəfində duracaqdır? Öz qohumunun. Öz qohumunun. Yozacaqdır. Ona haqq çıxardacaqdır. Bəli. Amma istəsə, bilsin burada haqq nədir, batil nədir. Gərək bu hissi bu araşdırmada qoya kənara. Demirik insan familinə məhəbbət eləməməlidir. Məhəbbət bəhsi ayrıdır. Biz istəyirik burada haqqı bilax, batili bilax, əyri düzü bilax. İnsan familinə hörmət eləməlidir, məhəbbət eləməlidir, düynünü açmalıdır. Quran ona sili ərham adı deyir. Amma hissə qapılıb, ixtilaflarda o hiss ilə qərar çıxartmaq səbəb olar insan neynəsin? Səhv yola gedir, səhv əqidiyə sahib olsun. Məsələn, İslam tarixində Peyğəmbərin peyğəmbərliyini inanmamaq neçə amili var idi? Bu özü bir dana, niyə bəzilər Peyğəmbərin peyğəmbərliyini inanmırdılar? Biri bu, heç Peyğəmbərin əqidə gətirdiyi tohid dəvətini bir sıra insanlar çorçurana təqlidlərinə görə öz əqidələrinə ziddi bilirdilər. O da cinə getmiş gələsə, dedi o. Amma hamısı öcü dəydi. Bəsi, niyə bəni Haşimdən Peyğəmbər oldu? Bəsi, təəssüb, tayfa təəssübuna görə Peyğəmbəri danırdı. Necə ki, soralar Əmirul Müminini danmaq, biri ilə bu idi. Ki, hətta bəzi adamlardan, Peyğəmbərin dövründəki insanlardan belənçi bir nəql tarix kitablarında var ki, Ərəb qəbul eləməz həm xilafət, həm nübüvvət bir tayfadan ola. Yəni, Peyğəmbərliyinlə imamlıq bir tayfadan ola, Bəni Haşimdən ola. Bin o, təəssübünlə baxırdılar. Bir mənəvi dəyər kimin baxmırdılar ki, Allah seçibdir. Deyirlər, niyə bunlar ikisi də Bəni Haşimdən olsun? Ona görə, Əlinin imamətini inkar edirlər. Necə ki, Peyğəmbərin nübüvvətini inkar edirlər bu cəhədə görə. Pəs hissə qapılmaq səbəb olar insan neynəsin? Əqidəni səhv geçsin və çaysın. Çox sağ olun, ustad, dəyərli məlumatları bizə verdiyiniz üçün. Əziz tamaşaçılar, qısa bir aradan sonra inşallah yenidən sizinlə olacaq. Bizi izli ustad Höcətülislam və Müslümin Hacıqayə sayı verirdi. Ustad, bu amillər ki, qeyd elədik ki, verilişimizin birinci hissəsində, bu amillərdən başqa da amillər varmı insan əqidəni seçməsində? Bəli, biz bu bir insan şinaslıq və psixoloji bəhsidir. Bəli, ustad. Hətta şayət demək olar, sosioloji də bəhsidir, yəni hər üçünün bəhsidir. Həm insan şinaslıq bəhsidir ki, insan nələrlə haqqı görməz, nələr pərd olar biləsinə. Fərdi şəkildə də ruhi cəhətdən də araşdırmaq olar, psixoloji baxışırdılar. Bir cəmiyyət nə cür haqqları görməz, bir cəmiyyətə nə cür pərdələr, çəkərlər ayrı zadı görməz. Məsələn, bunları tarixdə də araşdırmaq olar. Nə cür insanları inandırırdılar bütpərəstliğə və bunlar qalırdılar. Bəli. Məsələn, Əzət İbrahim dövründə nə cür olurdu? Əzət İbrahim təhcə müvəhhid idi, təhcə tohiddə idi. Şəhərin hamısı bütpərəstliq idi. Bu cür yanaşdırmaq da olar ki, cəmiyyət açıqısı ilə məsələyə baxmaq. Hər halda bunun amilləri çoxdur ki, bir yazın mən ərz elədim ki, bir yazın da ərz eləyəcəm. Biri bu oldu ki, insan çurçurana təqlidinən inanca yetişə.
Bəli. İkinci oldu ki, cuma. Cumanla məsələləri həll eləyir. Yəni mənə belə gəlir, bəs bu əqidə belədir. Üçüncü oldu təəssüb. İnsan təəssübuna görə bir zada dana. Təəssübuna görə bir zada inana. Bəli, ustad. Dördüncü amil, ki, insan təəssübü biraz kənarında duyğu da qoymaq olar. O da bir növ təəssübə bağlı bir şeydir. Amma mümkündür təəssübdən də fərq eləyə. İnsan bir zada çox sevə, bir zada çox kinəs ola. O da səbəb olar nəyinəsin? Həqiqəti görməsin. Həqiqəti görməsin. Və bir növ pərdədir varlığına, gözünə. Digər məsələ ki, bu sahədə var, o da budur ki, insan əqidə seçməkda naqis cihazları qəbul eləyə, hər tərəfli cihazları qəbul eləməyə. Mən buna bir misal vururum. Bəli. İnsan istəyir bir sağlam bədən olsun. Gedir bədəninə test verir, yəni analiz eləyir. Əgər istəsə tam bilsin ki, bədənində sağlamlıq tam dərəcədə var, gərək müxtəlif sahələrdə analiz verə. Bəli. Qan analizi verə, nə analiz verə, müxtəlif analizlər verə bilə. Bu yox, bir yolla istəyir bu nəyinəsin? Nəticəsi. Nəticəsi. Bir yolla nəticə etməməsi. O yol fəqət bir sıra sahələri göstərir. Bəli. Ya məsələn bir ayrı misal vururam. Bir bina müxtəlif cəhətlərdə bu araşdırılmalıdır. Binanın kanalizasiya nə cürdür, binanın şinorları nə cürdür, binanın özünün materialları nə cürdür, müxtəlif cəhətlərdə. İnsan bir dana bir sahəli adam gətirə, deyək ki, sən bu binanın eybilərin mənədir. Bəli. Bu hansı eybiləri deyəcək ancaq? Özünə məxsus olan. Özünə məxsus olan, özünə sahəsinə aid olan. Daha ayrı sahələrə bu deyə bilməyəcəkdir. Sən gələsən, bu adamın dedikləri ilə deyəsən bu beş danadır eyb. Həqiqətdə sən naqis araşdırdın. Bu eyb beş danadır o sahədə. Bəli. Bu çox ayrı sahənin də adamı deyildi ki, bilməzdi ki. Bəli, usta. Əqidə məsələsində də bedədir. Bizim həqiqətə çatmağa müxtəlif cihazlarımız var. Gərək bunu özü bir ayrıca cələsədə araşdıraq. Nə açıqlar var, nə cihazlar var həqiqətə çatmağa. Bilax aləmdə nə var, nə yoxdur. Bəli. Biri elmidir, təcrübə elmidir. Təcrübə elmi ilə bilirik ki, aləmdə ulduz var, ulduz yoxdur. Bilirik ki, qalaktika nədir, insanda cihazlar nədir, maddi. Və lakin təcrübə elminin əsas bir dənə məhdudiyyəti var. O məhdudiyyəti nədir? O məhdudiyyəti maddiyə aid danışmaqdır. Məsələn, baxır, analiz eləyir, deyir, bu adam sağlamdır. Bu sağlamdır nə deməkdir? Yəni, mənim açıqımda sağlamdır. Bəli. Məni ki, maddi cihazım var. Aya, bu pəxildir, pəxil deyil. Çiynəlidir, çiynəli deyil. Bu cihazlara, onun cihazı yoxdur, araşdırsın bunlar var ya yoxdur. Sahəsindən kənardır. Sahəsindən kənardır. Bəli. Bəzən biz əqidə aləmində biləncə bir səhvədə düşmüşük. Hiss və təcrübəni, ki, özünün sahəsi var, öz sahəsində işlədilsə, müvəffəqdir. Bəli. Gətirmişük. İnanc sahəsində də işlətmişik. Deyirik, Allahı mən təcrübə eləmirəm, laboratordan keçirtməyəm, pəs Allah yoxdur. Bunun mənası budur ki, hissi təcrübə düzdəyi. Mənası budur ki, hissi təcrübəni ayrı yerdə işlətmişəm. Sahəsi o deyildi. Bir sıra cihazlar var, o da inanc sahəsində dərdə dəyər. Onlardan biri ağlıdır. Ən böyüyü ağlıdır. İnsan fitrət də var. Fitrət də, insanın fitrəti də bəzi inancıları sübut elətdirə bilər. Amma fitrətdən daha böyük və daha hamiyə
aydınlıq gətirən budur ki, insan ağl ilə də məsələni qəbul eləyə. Ağl bir zadı sübut eləyə, eyni halda ki, mən görmədim. Ağl eləyə bilər, sübut eləsin. Ağl deyir ki, bu aləm olmaz yox olsun əvvəli. Mən əvvəlin görməmişəm. Bu aləmin əvvəli nədir, mən bilmirəm. Amma yox olanmaz, sifirdən bir olmaz. Varlıq bir zaman yox idi, yox idi, yoxdudan birdən var oldu, bu olmaz. Əzəli bir varlıq var. Bunu hissu təcrübə deyənməz. Dərk edə bilməz. Aslında hissu təcrübəyə aid məsələdə. Bəli. Ona görə hətta materializmlər də burada öz məsələlərindən qıraq bir nəzəriyyə inanıblar. Eyni halda ki, cihazları yoxdur. Deyiblər, maddə əzəlidir. Çünki görüblər, əqliləri də bunu deyə olmaz axı, bunun əvvəl hissad olmaya, sonra varlıq ola. Yoxluqdan yaranma mümkün deyil. Yoxluq varlığa çevrilməzsi. Bəli. Gərək bir varlıq ola, varlığı özündən ola. Bu əqli deyir, ona görə bu xatirə ki, ayrı əqidələrini düzəldə bilsinlər, deyiblər, maddə əzəlidir. Onu qeydəcək, sonra danışacaq, sonra çizələsələr. İndi sahə bu deyil. İndi bəhsim budur ki, bu hissu təcrübədən qıraq bir məsələdir. Əqli bu sözü deyir ki, əvvəl sifr olub, sonra var olmaz. Yaxşı, biz gəlirik bir ilahiyyat, tohidi, İbrahimi dinlərdə deyirik ki, o varlıq ki, əvvəldir, o varlıq tamamı gözəl sifətlər ondadır. Bəli. O varlıq adına qoyuq Allah və ona sifətləri araşdırıq, sübut edirik. Bəli. Amma bu ki, o varlıq olmalıdır, indi hələ sifətlər ayrı. Gərək bir varlıq ola ki, əvvəli olmaya, çün əgər tamamı varlıqların əvvəli olsa, sifrə yetişəruq, sifridən varlıq olmaz, bunu əql qətən dərk edir. Pəs biz həmişə hissinən əqidə tapanmarıq. Əsən his bəzi əqidələrə sahəsi yoxdur. Ona görə beləncə alimlərin və böyük ilahiyyatçıların beləncə bir sözləri vardır ki, hissu təcrübə adətən inkar eləyənməz, ispat eləyə bilər. Deyənməz yox. Çün yoxluğu və yoxdunu neyniyən biri? Təcrübə eləyən bir ki. Yox, yəni biz adı təcrübə eləyəsən, deyəsən yox. Yoxdu da təcrübəyə girməzsə. Çün təcrübəyə girsəkdə olardı var da. Ona görə təcrübə elminin bir məhdudiyyəti var. Məhdudiyyətlərindən biri maddədir, qeyri-maddi təcrübəyə girməz. İkincisi də yox deyənməz. Ol deyə bilər, var deyə bilər ki, bu vardır. Yoxdur, o təcrübə edən bir. Ona görə bu bəhs ki, mən hissinəndə əqidə tapam, ona görə çoxlu yerlərdə çaşaram. Amma bu bəhsin yeri var, davam tapa ki, əql hansı yerlərdə dəyərdir və əqli sübutların mənası nədir? İnşallah sonra gələsən. İnşallah, usta, çox sağ olun, təşəkkür edirik verilişimizə gəldiyiniz üçün və dəyərli məlumatları bizə verdiyiniz üçün. Mən özüm şəxsən və bilirəm ki, dəyərli tamşaçılar da bu mövzulardan çoxluca istifadə etdik. Sonda bir dua etməyiz istəyik və bununla da sağolaşmaq istəyirik dəyərli tamşaçılarımızla. Ən böyük neyməti ki, Allah insana veribdir, o əqlidir. Allah bizə həmişə əqlimizi, əqlimizdən işlətməyi, istifadə eləməyin yolunu öyrətkinə. İlahi, amin. Allahumma salli ala Muhammed və al Muhammed. Bəli, əziz tamaşaçılar, bu günləri dəyərli ustadımızla maraqlı mövzulara toxunduq. İnşallah gələn verilişlərdə davam etmək ümidi ilə sizləri Allaha tapşırıram. Sağ olun, salamat qalın.